Salamlayırıq hər kəsi. Panoramanın üzərində olan iki çizidiyay. Bunlar da əsasən otobanlarda, yəni yüksək sürətlərdə bunların mühərriklərində problem yaranır. O da nə ilə bağlıdır? Mühərriyin artıq maşın qocaldıqsa insan kimi da soyutma sistemində problem olduğuna görə artıq gilzaları, yəni porşinlər soymadığına görə porşinlər demək olar ki yapışırlar gilziyə. Gilziyə yapışandan sonra da belə bir problemlər yaranır. Bu da mənim yəni mühərriyə indidən qoyduğum, yəni söhmədən qoyduğum diaqnozdur. İşin axırında da özünüz baxarsınız ki görək səhvdir yoxsa düzdür. Mühərriyi bir dənə işə salın zəhmət olmasa. Eşidirsiniz bu səsi? Əsasən də bax motorun maşın alt tərəfindən gəlir bax. Gördünüz? Bax bu problem mən deyirəm ki Porsche gilzalara yapışıb. İndi sökəndən sonra da sizə bunu göstərəcəm. Yaxşı, artıq demək olar ki panoramanın mühərriyini yendirdik yerə. Bir ucdan da başlayaq bu Porsche-ləri yuvalarından çıxardaq. Baxaq görə problem hansındaydı. Birincini vurun gəlsin. Bu bir. Baxın ətəklərinə. Tam normal. Birinci normal. İkincini vur. İkinci ətəklərinə baxırıq. İki də normal. Vur gəlsin. Üçüncünü. Üçüncüyə də baxırıq. Üstə tam normal. Dördüncüyə baxaq. Gördünüz dördüncünü? Tamamilə. Ha, belə. Sizə deyim, bu bir tərəf. Bir nəsib ver mənə. Sil buranı, təmiz sil. Gördünüz, bak. Dördüncü tamamilə suluyubdur, bak. Bak, bu hissiyə baxın. Bak, tamamilə porşen gedibdir. Amma bu hissilərə baxın. Fikirlərin. Gördünüz, bak, tam normal vəziyyətdə belə. Belə olmalıdır hamısı. Bak, bu dördüncü porşen tamamilə suluyubdur. Bu da ne edibdir? O suluyanda, bak, gilizə də, bak, gilizə əl vursan, bak, burada da izlər var. Bunu əllə bacardıq qədər çıxardırıq. Çıxarda bilməsə əgər, bunu da çıxardanlar var. Aparacaq o sənəkərlərin yanına. Onu da demək olar, çıxardacaq. Bu mühərriyi yığacaq. Diaqnoz düz çıxdı, hələ ki. Diqqətsə görə çox sağ olun. Artıq bu panoramanın mühərriyi tamamilə yığıldı. Səhər-səhər bir işə salağın, birlikdə baxağın. İşə salın zəhmət olmasa mühərriyi. Gördük. Həmin səs yox, aşağıdan gələn, bu səs də yox, fikirləyiniz. Həmin şaqqıdan mühərrik tamamilə düzəldi, mühərrik dəyişmədi. Həmin mühərriyin özünü düzəltdik, hər şey daxil, yəni içərisində şurubuna qədər, yağına qədər, antrizinə qədər hər şeyin dəyişilməyi bir yerdə 800 manat əl haqqılı zadıda nə varsa da açarı təhvil verib təslim almaq 800 manat. Diqqətinizə görə çox sağ olun.